İkinci Dünya müharibəsində faşizm üzərində qələbənin əldə olunmasında Azərbaycan xalqının böyük xidmətləri olub. Həm ön cəbhədə, həm də arxa cəbhədə döyüşənlər qələbənin qazanılmasında şücaət göstəriblər. 124 nəfər Azərbaycanlı Sovet Vətəni qəhrəmanı adına layiq görülmüşdür. 700 mindən çox müharibədə Azərbaycanlı iştirak edib. Onu yaradan çoxu qayıtmayıb. Azərbaycan hər bir vətəndaşı müharibə üçün öz tövbəsini verib. 130-a yaxın Azərbaycanlı Sovet İttifaqı qəhrəmanı adına layiq görülüb. 30 nəfər şərəf ordeni, 170 min soydaşımız SSR-nin müxtəlif orden və medalları ilə təltif edilib. 2 dəfə Sovet İttifaqı qəhrəmanı general-mayor Həzi Aslanov, Sovet İttifaqı qəhrəmanları İsrafil Məmmədov, Ziya Bünyadov, Qafur Məmmədov, Mehdi Hüseynzadə və digərləri, həmçinin bir çox generalların adı müharibənin tarixinə qızıl hərflərlə yazılıb. İkinci Dünya müharibəsində Azərbaycanın nefti də həlledici amillərdən olub. Belə ki, 1941-ci ildə Azərbaycanın tarixində ən çox 23,5 milyon ton neft istehsal olunub və bu, SSR-də istehsal olunan neftin 71,4%-ni təşkil edib. Ümumilikdə müharibə illərində Azərbaycan neftçiləri ölkəyə 75 milyon ton neft, 2 milyon ton benzin və digər neft məhsulları veriblər. Almanlar həmin dövrdə elə əsas məqsədlərindən də biri Bakını tutmaq idi, Bakı neftini ələ keçirtmək idi. Uzun müddət Bakı nefti üçün mübarizə aparanlar olublar həmi Birinci Dünya Savaşında, həmi İkinci Dünya Savaşında. Elə bugünün özündə də bəzi qüvvələr Azərbaycana maraq göstərirlər, Azərbaycanda bu neftinin dünya bazarına çıxarılmasına qısqancılıqla yanaşırlar, mani olma cəhdlər göstərirlər. İkinci Dünya Müharibəsinin iştirakçılarının sayı ildən ilə azalır, lakin onlar bütün dövrlərdə dövlətin diqqət və qayğısını üzərlərində hiss edib. Ümumün lider tərəfindən və Azərbaycan ictimaiyyəti tərəfindən həmişə diqqət qayğı ilə əhatə olunmuşlar. Bugün də o diqqəti qayğını onlar görürlər. Prezident son dövrlərdə bir neçə sərəncamlar, fərmanlar imzalayıb ki, onların, veteranlarımızın sosial məsələlərin həlli üçün, sosial məsələlərin yaxşılaşması üçün, onlar da onu görürlər və həmişə diqqətlə izləyirlər. Qeyd edək ki, 1939-cu il sentyabrın 1-də faşist Almaniyası ildırım sürəti ilə Barbarossa planı əsasında Polşanı işğal edib. Bununla da bəşəriyyət tarixinə ən qanlı müharibə kimi daxil olan İkinci Dünya müharibəsi başlayıb. 1941-ci il iyunun 22-sində Hitler Almaniyası Azərbaycanın da daxil olduğu SSR-yə hücum edib. Müharibə 1945-ci il mayın 9-unda Berlindəki Reichstag binası üzərindən faşizm bayrağının endirilməsi və SSR-nin qələbəsi ilə başa çatıb.